Farklı bir məqamda, okeanın o tayından, uzaq Braziliyadan Azərbaycan paytaxtına gələn idmançı, yəqin ki, burada müəyyən bir ümidləri var ki, belə bir uzun yolu qət edib gəlib. Biz bu Dünya Kubokunda sevindirici haldır ki, yeni adlar görürük, yeni gimnastlar görürük. Böyük ehtimal bunlardan bir çox hissəsi yeni yetmə yaş qrupundan, böyük yaş qrupundan yeni keçid almış gimnastlardır. Fərq etməz əslində, əsas odur ki, çıxış etmək üçün ölkəmizə buyurub gəliblər. Əlbəttə, və burada mən deyim ki, hətta ilk 8-liyə daxil olmayan idmançıların da, məli yer ki, ruhdan düşməsinə heç bir səbəb əsas yoxdur. Bu sadəcə olaraq gözəllik müsabiqəsidir. Sonalar gölü, obrazlı şəkildə bu yarışı ilə belə də adlandırmaq olar. Bəli, Aysel xanım, sizin qeyd etdiyiniz kimi bu yeni etmələrdən artıq